qədər polize boyda mənim gözümdə buyduğum əzəmət olur. Qafar müəllim, necədir təsiratlarınız Kolizey haqqında, sonra forum haqqında? Böyük mədəniyyətin beşiyidir bura, həqiqətən. Çox möhtəşəm. Antik dünyanın sözü. Bura, Kolizey, tamamilə burada. Bu bütövlüyünə, möhtəşəmliyinə görmək olur. Bu möhtəşəmlikdir. Hər il milyonlarla insanları bura gətirən. Gətirib burada büdcələrin bir hissəsini bura tökən. Tarixdir, bu mədəniyyətdir. Hamını heyran edən, hamını düşündürən. Burada Zəfər tağını görürük. Burada aparılmış arxeoloji qazıntılarının izlərini görürük. Çoxlu sayda verəcək. Vaxtilə buralar hiss olunur ki, hamısı... Yaşayış məhsusu olub, sonra da boşaldılıb, qazıntılar... Arxada forumdur. Diqqət elə gör. Vəli müəllim, siz uzun müddətdir qədim dünya tarixini tədris edirsiniz. Nə deyə bilərsiniz? Bax, bu deyə bu Kolizey, sonra Kolizey, sonra Zəfər tağı haqqında. Bəşər tarixi deyil, qədim dövrünün ayrı-ayrı mərhələləri, ayrı-ayrı ölkələrdə müxtəlif sosial, iqtisadi, siyasi, ictimai proseslərdə təkamül tapmışdır. Dünyanın ən qədim mədəniyyət ocaqlarından biri sayılan Rim, Roma şəhəri öz tarixi abidələri ilə demək olar ki, tamamilə seçilir. Bu, klasik quldarlıq cəmiyyətinin yarandığı bir dövrə əhatə etdiyi üçün bu dövlət. Bu dövlətin yaratmış olduğu dövlətçilik sistemi, dövlətin quruluşu, idarə etmə strategiyası, taktikası və bu dövlətin imperiya yaratmaq iddiası zamanında öz istədiyinə nail olmuşdur. Niyə? Çünki Romanı idarə edən şəxslər, onu yaradan və idarə edən şəxslər zamanın, yəni klasik dünyanın çox böyük şəxsiyyətləri olmuşlar. Onların dünya haqqında, cəmiyyət haqqında, zamanı və gələcək haqqında düşüncə tərzləri o qədər qüdrətli olmuşdur ki, onların yaratmış olduğu Roma Respublikası, İmperiya, İmperiya dövrü, Roma diktaturası dövrü, sonra Romanın özünün iki hissəyə parçalanma mərhələsi. Bütün bu mərhələlərdə, demək ki, Roma, mən deyərdim ki, təkcə Avropada, Pirney yarımadasında olan bir mədəniyyət məskəzi yox, dünyanın bütün nöqtələrində artıq məşhur olmuşdur.